Reala baxırsınız, xəbər verdiyimiz kimi Azərqaz İstehsalat Birliyində İctimai Şuraya üzvlər seçilir. Hazırda seçki prosesi uğurla davam etdirilir. Gördüyünüz kimi səs vermədə 71 səs vermə hüququ olan şəxs iştirak edir və pandemiya olmasına baxmayaraq səs vermə baş tutur. Ancaq təbii ki, müəyyən fasilələrlə seçicilər bu zala daxil olaraq gəlib öz səslərini verirlər. Ümumilikdə qeyd edeyim ki, namizədlərin sayı 17 nəfərdir. 17 nəfərin içərisindən 11 üzv seçiləcək, İctimai Şuraya üzv seçiləcək və seçicilərin sayısı 71 nəfərdir. Və seçicilər qeyri-hökumət təşkilatlarının üzvləridirlər. Səhər saat 11 tamamdan etibarən başlanıldı seçki prosesi. Hazırda da davam etdirilir. Ümumilikdə seçki ilə bağlı son məlumatlar saat 16:00-a verilməsi. Ümumilikdə seçki 16:00-da dayandırılacaq, lakin məlumat saat 17 radələrində tam yekunlaşacaq və ictimaiyyətə əlavə məlumatlar veriləcək. Və onu da qeyd edeyim ki, seçki prosesində hazırda müşahidəçilər də var. Onlar seçki prosesini izləyirlər. Şəffaflıq son dərəcədə qorunur. Həmçinin insanlar seçki prosesinə elə Azərqaz İstehsalat Birliyinin sosial şəbəkə hesablarından da izləyə bilərlər və öz gözləri ilə görə bilərlər seçki prosesi necə baş verir. Hələlik bizdən bu qədər. Ümumilikdə seçki ilə bağlı ən son nəticəni realdan almağa çalışın.